Salam əziz tamaşaçılar, Amerika İcmalı proqramının yeni ildə ilk buraxılışında xoş gördük. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugünkü proqramın mövzuları ilə tanış olaq. Ancaq mənə elə gəlir ki, Azərbaycanda sosial hüquqlar təmin olunmur. Helsinki Vətəndaş Assambleyasının Azərbaycan Milli Komitəsinin sədri Arzu Abdullayevanın Amerikanın səsinə müsahibəsi. İranla nüvə razılığının regionda güc balansına təsirləri, neft qiymətləri üçün proqnozlar, 2016-cı ildə yüksəliş gözlənilmir, beynəlxalq liderlik proqramının 75 ili tamam olur, Pasaj jurnalının redaktoru Nərmin Ağası ilə görüş. Ona görə də istərdim mən burada bir xüsusi bir buraxılış hazırlayayım mənim Pasaj jurnalım üçün. Vaşinqtonun həmişə yaşıl botanika bağı. Gəlirli filmlərin sirri Hollywood IMAX və 3D formatını seçir. Helsinki Vətəndaş Assambleyasının Azərbaycan Milli Komitəsinin sədri Arzu Abdullayeva Amerikanın səsinə müsahibəsində insan hüquqları və azadlıqları sahəsində ölkədə mövcud durumdan və 2016-cı ildə həlli vacib olan problemlərdən danışıb. Onunla müsahibəni Bakı müxbirimiz Tapdıq Fərhadoğlu aparıb. 2015-ci il insan hüquq və azadlıqları sahəsində hansı hadisələrlə yadda qalacaq? Mənimcə, yəqin Nardaran hadisələri yadımda qalacaq, yəni mənfi cəhətdən. Yaxşı cəhətdən gözlənilmədən, yəqin çox sayılı xahişlər, həm hüquq müdafiçilər, həm beynəlxalq təşkilatların xahişi nəzərə alaraq Arif Yunus və Leyla Yunus azadlıqladılar. Düzdür, bu qismən şərtlidir, ancaq yenə də biz başqaları üçün də bunun üçün çox çalışırıq. Şükür olsun ki, bax, iki nəfər heç olmazsa azadlıqdadılar. Bəs sosial, iqtisadi azadlıqlar sahəsində hansı hadisələr baş veribdir? Çox istərdim, yaxşı qiymət verim, çünki mən obyektiv adamım. Ancaq mənə elə gəlir ki, Azərbaycanda sosial hüquqlar təmin olunmur. Ümumiyyətlə, sosial ədalət Azərbaycanda bu məhkum, bilmirəm, bunun üçün bir məqsəd var hökumət tərəfdən ya yox. Bunu hiss eləmədik. Bu ilin neft qiymətinin aşağı düşməsi Azərbaycanda gərginliyi daha da çox artırdı. Sosial gərginlik, siyasi gərginlik, mənəvi gərginlik. İnsanları tanıyıram ki, onlar aciz qalıblar, ümitsiz qalıblar. Əfsuslar olsun ki, özünə qəstər çoxalıb Azərbaycanda, özlərini yandıranlar var. Başqa bir, əlbəttə, çox ağırlı bir vəziyyət bu platformada yanğın olması, neft platformasıdır və neçə adamın itkin düşməsi, həlak olması. Bu, bizim üçün böyük bir dərddir Azərbaycan üçün və bunu insan haqları ilə bağlasam, mən deyərdim ki, burada əmək hüquqları pozulub, sağlamlıq hüquqları, təhlükəsizlik məsələsi təmin olunmayıb. Bu, həqiqətən də insan haqları ilə uzlaşdırılan bir problemlərdir. Bu il ölkədə keçirilən parlament seçkiləri azadlıqların genişlənməsinə təkan verilmi? Siyasi azadlıqlar sahəsində nə olur? Mən bir sözlə cavab verəcəyim, xeyr. Heç gözlənilər də olmamışdı. Və mən heç bir müsbət nə dəyişikliklər, nə qanunlar, nə ümumiyyətlə istək, onu dəyişmək istəyi mən görmədim. Beynəlxalq tənqidlərin sayı artmaqda davam edir. Eyni zamanda Amerika Birləşmiş Ştatlarının Konqresinə Azərbaycanda Azadlıq Haqqı adlı qanun layihəsi daxil olubdur, hansı ki, Azərbaycana qarşı sanksiyaları nəzərdə tutur. Beynəlxalq təşkilatlar həmsinin siyasi və vicdan məhbuslarının sayının artmasıyla bağlı bəyanatlar verməkdədirlər. Bütün bunlara səbəb nədir? Səbəb, bir səbəb yəqin elə neftin olması, bu neçə illər neftin olması və bu neftin elə bir göz bağlamaq bizim məmurlarımızın, bizim iqtidarımızın gözünü bağlayırdı. Və
əfsuslar olsun ki, heç bir insan haqlarının dəyər kimi qəbul olunmaması iqtidar tərəfdən. Azərbaycan dünyada insan haqları pozan bir ölkə kimi tanınmışdır və bu təkcə bu il deyil, bu neçə illərdir ardıcıllıqla gəlir. Başqa bir səbəb buna görədir ki, iqtidar Ukraynada olan o maydan hadisələrdən xofa düşmüşdü və fikirləşirdi ki, günahlar hamısı vətəndaş cəmiyyətindədir və nəinki bunu düşünərkən bunu belə tədqim də eləyirdilər, yəni bunu belə bir rəy yaradılırdı. İndi çox zəifləmişik və bunun səbəbləri məhz buna görə ki, böyük bir kampaniya aparıldı. Gözdən salmaq, vətəndaş cəmiyyətinin hüquq müdafiəsini gözdən salmaq kampaniyası aparıldı, bu süni şəkildə yaradıldı və nəticədə hüquq müdafiçilər həbs olundu, vətəndaş cəmiyyətinin fəalları həbs olundu və neçə vaxtdır biz çalışırıq onlar azadlığa çıxsın, çoxu hələ ki elə həbslədir. Günahı olmaya onlar həbslədilər. Əlbəttə, beynəlxalq təşkilatlar buna göz bağlaya bilməzdilər. Həm hüquq müdafiçilərin rəylərinə, həm cəmiyyətin, xalqın rəyinə əsaslanaraq. Başqa bir tərəfdən açıq desək, burada siyasi məqsədlər də var. Heç bir sivil olan demokratik bir ölkə istəməz ki, onların sıralarında, Avropa sırasında, beynəlxalq aləmdə insan haqları pozan bir Avropa ölkəsi olsun. Və bu sanksiyalar, bax, yəni bu səbəbdən irəli gəlib. 2016-cı ildə insan hüquq və azadlıqları sahəsində hansı addımlar atılmalıdır? Azərbaycan nəxayət demokratik ölkə olmalıdır, insan haqlarını bərqərar etməlidir, insana hörmətlə yanaşmalıdır Azərbaycan iqtidarı, hökuməti. Biz hələ ki, bu hörməti görmürük. Biz görürük ki, məmurlar öz işindədirlər, öz olmayan bir yerdən də pul çıxarmaq niyyətindədirlər. İndi onlar çox itiriblər bu neftin qiymətin düşməsi ilə əlaqədar və sanksiyalar indi onları daha çox gərginliyə salıblar. Və mən fikirləşirəm ki, ağıllı siyasət olmalıdır. Həm ağıllı daxili siyasət, insan haqlarının bərqərarı ilə, həm də ki, xarici siyasət. Azərbaycan beynəlxalq aləmin bir üzvüdür və həmişə deyir ki, bərabər üzvüdür. Bərabər üzvü olan zamanı, deməli, bütün qanunlar da bərabər olmalıdır. Bizim həm də konstitusiyamızda yazılıb ki, beynəlxalq qanunlara riayət olmalıdır və o prioritetdir. Bizim daxili qanunlarımız beynəlxalq qanunlara uyğun olmalıdırlar və buna görə onun hörmətlə yanaşmaq lazımdır. Avropa Şurası yalvarmırdı Azərbaycana, gəl üzv ol günün. Avropa Birliyi yalvarmırdı ki, qonşuluq siyasətinə qoşuluya, şərq tərəfdaşlığı da ol günün. Azərbaycan öz istəyi ilə, keçmiş prezident səylər göstərdi ki, Azərbaycan, deməli, Avropa Şurasının üzvü olsun. Hətta ölüm cəzasını ləğv elətdirdi Azərbaycanda. Ancaq indikilər deyirlər ki, bu bizim ulu bir öndərimizdir Heydər Əliyev, eyni zamanda ona əks olan bir siyasət aparırlar. Yəni, onlar başa düşməlidirlər ki, dünya ondan tələb eləyir, Azərbaycandan tələb edir ki, sivil olmaq istəyirsə, demokratik olmaq istəyirsə, burada imitasiyaya keçə bilməz. Dünya qüdrətləri və İran arasında əldə edilən nüvə razılığı ABŞ prezidenti Barack Obamanın prezidentliyinin ən böyük nailiyyətlərindən biri hesab edilir. Növbəti reportajda İranla nüvə razılığının regionda güc balansına təsirlərindən bəhs edilir. Cari ilin iyul ayında əldə edilən razılıq İranın nüvə fəaliyyətlərinin məhdudlaşdırılması müqabilində o ölkəyə qarşı beynəlxalq sanksiyaların ləğvini nəzərdə tutur. BMT-nin nüvə agentliyinin rəhbəri İranın düz yolda olduğunu deyir.
Əgər sual İranın hazırlıq fəaliyyətlərini bir-iki həftəyə bitirməsindədirsə, buna şübhə etməyə heç bir əsas yoxdur. I don't have the reason to doubt it. Qərbin sanksiyaları 2016-cı ilin əvvəllərində ləğv edilə bilər. ABŞ dövlət başçısı Barack Obama nüvə razılığını yeni il ərəfəsində mütbilliyinin 10 səbəbindən biri adlandırır. We succeeded in forging a strong deal. Biz İranı nüvə silahı istehsalından çəkindirməyə nail olmuşuq. İran artıq uran zənginləşdirilməsi üçün istifadə edilən minlərlə sentrifuqaları sıradan çıxarıb. Nüvə razılığı İranın dünyadakı mövqeyində dəyişib. Bu, İranın müxalif fiqurlarından olan Mehrdar Xonsarinin fikridir. Razılıq İranın təcridinə son qoydu. Bu, İranın beynəlxalq ictimaiyyətə yenidən inteqrasiyasını təmin edir. Yenidən inteqrasiya şiələrin əksəriyyət təşkil etdiyi İranın və sünni icmaları təmsil edən Səudiyyə Ərəbistanının Suriya və Yəməndə vətəndaş müharibələrinə dair mövqələrində regional güc balansı yaradır. İqtisadi yenidən qurma və barışıq təşkilatının əməkdaşı Mehrdad Xosrani hesab edir ki, Qərb IŞİD kimi sünni ekstremist qruplar qarşılığında İranın təhlükəsinin daha az olduğunu düşünür. Coupled with the fact that when you look at the economy and economic issues, razılığın nəticəsi olaraq iqtisadi baxımdan, əhalisi və resursları baxımından İranın tanınması xarici investisiyaya bazar açır. You might say greatest foreign investment market. Ən dəyərlisi isə neftdir. İran bu ay xarici şirkətlərlə bir neçə müqavilə ilə 25 milyard dollarlıq investisiya əldə edəcəyini ümid bəsləyir. Sanksiyaların ləğvi neft və pul axınına start verəcək. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi. Neft qiymətlərinin son 10 ildə ən aşağı səviyyə çatması 2015-ci ilin mühüm iqtisadi hadisəsi kimi qiymətləndirilir. Bunun əsas səbəbləri olaraq dolların mübadilə məzənnəsinin yüksək olması və qlobal tələbatın azalması göstərilir. Ekspertlər neftin qiymətinin 2016-cı ildə də aşağı səviyyədə qalacağını proqnozlaşdırır və bunun neft istehsal edən ölkələrə mənfi təsir göstərə biləcəyini bildirir. Neft qiyməti son 10 ildə bu qədər aşağı səviyyədə olmayıb. ABŞ-da benzinin 1 litri orta hesabla 53 cent təşkil edir və bu, sürücülər üçün erkən yeni il hədiyyəsidir. Yadımdadır ki, bir il əvvəl mən bakı doldurmaq üçün 50 dollar xərcləyirdim. İndi isə bu 36-38 dollara başa gəlir. Bu, ABŞ iqtisadiyyatına 115 milyard dollarlıq xeyir gətirir. Başqa sözlə, hər bir sürücü ildə 555 dollar qənaət edir deyə AAA sözçüsü Robert Sinclair bildirir. Biz düşünürük ki, bu belə davam edəcək. Çünki hələ də çox sayda xam neft istehsalçısı var. Xam neftin qiyməti gələn aylar ərzində isə daha da azalacaq. Yəni, gələn ay ərzində benzin qiyməti daha 25-30 sent düşə bilər. İqtisadçı Fred Brooksinin sözlərinə görə, neft istehsal edən ölkələr neftin qiymətinin düşməsindən heç nə qazanmayıb. Ruslar uduzur, Səudiyyələr uduzur. Venezuelalılar uduzur, ABŞ-da şist neft istehsalçıları uduzur. Amma bu təkcə istehlakçı qiymətlərinin düşməsinin nəticəsi deyil. Məhsulların əksəriyyətinin qiyməti ABŞ dollarında göstərildiyi üçün bəziləri neft qiymətinin düşməsinin səbəbini dolların mübadilə məzənnəsinin yüksək olmasında görür. Lakin New Yorklu təhlilçi Peter Cardell bunun səbəbini tələbat və təkliflə izah edir. If you have lower demand on a global scale, qlobal miqyasda tələbat azalarsa, istehsalçı ölkələr də həddindən artıq istehsal edərlərsə, qiymətin düşməsi qaçılmaz olar. Hazırda baş verən elə budur. Bunlara baxmayaraq, bu qiymətlərin düşməsinin ciddi geosiyasi nəticələri var. Brooksin deyir ki, bunların biri elə Rusiyadır. 5-10 il bundan öncə neft qiymətləri çox yüksək olanda Putin yuxarıdan gedirdi. Amma indi ki, neft qiymətləri belə düşüb, o, əhalinin diqqətini zəif iqtisadi şərtlərdən yayındırmaq üçün xarici sərgüzəşlərə başladı. İlk Ukrayna, indi isə Suriya. Neft qiymətlərinin yaxın gələcəkdə artacağı gözlənilmir. Dünya Bankı və Beynəlxalq Maliyyə Fonduna əsasən isə əksinə qiymətlər daha da düşəcək və 2016-cı ildə hətta bir bareli 20 dollar təşkil edəcək. Vaşinqtondan Nəzə Gözzadə, Amerikanın səsi. Son
75 ildə dünya ölkələrindən liderlər və peşəkar insanlar Birləşmiş Ştatların mədəniyyəti, siyasi quruluşu və həyat tərzi ilə yaxından tanış olmaq üçün beynəlxalq liderlik proqramında iştirak edib. Dövlət Departamentinin təşkil etdiyi bu mübadilə proqramının əsas məqsədi davamlı münasibətlərin qurulmasından ibarətdir. Mən tamamilə şişirtmədən deyə bilərəm ki, bu proqram mənim həyatımı dəyişdirib. Argentina biznes məsləhətçisi Ricardo Vanella beynəlxalq liderlik proqramında 2010-cu ildə iştirak edib. O, prezident Franklin Rooseveltin 1940-cı ildə proqramı yaratdığı vaxtdan Birləşmiş Ştatlara səfər edən 200 mindən çox xarici lider və peşəkar insanlardan biridir. Proqramın 300-dən artıq iştirakçısı sonradan öz ölkələrində dövlət başçısı olub. Margaret Thatcher, Indira Gandhi, Nicolas Sarkozy və Felipe Calderon onlar arasındadır. Başqaları qeyri-hökumət sektoru və özəl sektorda rəhbərlik edib. Jennifer Clinton Dövlət Departamentində proqramı təşkil edən QHT-nin başçısıdır. O deyir ki, proqram əvvəl 3 ay davam edirdi. İndi bu proqram 3 həftə sürür, lakin iştirakçıların bu təcrübədən əldə etdiyi təəssüratlar olduqca genişdir və onların Birləşmiş Ştatlar, onun xalqı və mədəniyyəti ilə tanışlığı baxımından böyük əhəmiyyətə malikdir. Fransa iş adamı Pascal Duperat proqramda 2000-ci ildə iştirak edib. O, filmlər və televiziyaya əsasən təsəvvür etdiyi ölkəni tamamilə başqa tərəfdən görüb. Bu ölkədə hiss etdiyim enerji mənim həyatımı tamam dəyişdi. Mən öz biznesimi qurmaq qərarı verdim. Bu, mənim həyatımı büsbütün dəyişdi. Proqram iştirakçıları bir həftə Vaşinqtonda qalır, iki həftə isə başqa şəhərlərdə olur. Ricardo Vanella bunun iştirakçıların baxışlarını genişləndirdiyini deyir. Ona görə ki, siz müxtəlif sahələrdə çox sayda insanla görüşürsünüz. Mən deyərdim ki, professional baxımdan da bunun təsiri var. Siz təkcə baxışlarınızı dəyişmir, siz həm də əlaqələrinizi daha da genişləndirirsiniz. Mübadilə proqramının 75 illiyi qeyd edildiyi vaxt Jennifer Clinton onun kongresdə maliyyələşdirilməsi qarşısında problemləri qeyd edir. İndi ABŞ-da beynəlxalq məsələlərdə iştirakımız baxımından baxışların bir qədər daraldığını, beynəlxalq məsələlərlə məşğul olmaqdan çəkinmək kimi halı müşahidə edirik. O deyir ki, dünyanın bir sıra yerlərində Amerika əleyhinə əhval-ruhiyyənin artdığı bir vaxt dünya ölkələrindən insanlara Amerikalılar və Amerika həyatı ilə birbaşa təmas qurmaq imkanının verilməsi olduqca mühümdür. Pasaj jurnalının baş redaktoru, incəsənət fəlsəfəsi doktoru, Üzeyir Hacıbəyli adına Azərbaycan Musiqi Akademiyasının dosenti Nərminə Ağası bu yaxınlarda Amerikanın səsinin qonağı olub. Sevda Əliyeva ilə söhbəti zamanı o Amerika səfərinin məqsədləri və gələcək yaradıcılıq planlarından danışıb. Salam Nərminə xanım, studiyamıza xoş gəlibsiniz. Mən ilk sualımı ənənəvi bir sualla vermək istəyirəm. Amerikaya səfərinizin məqsədi nədir? Mən ABŞ-a gələndə ilk öncə böyük bir media press qrupu ilə gəlmişəm və bizim təşkilatçı olub Azal kampaniyası və biz bir neçə reportajlar dalınca gəlmişdik bura. Amma sonra istiqamətimi biraz dəyişdirdim, fikrimi dəyişdirdim. Və belə oldu ki, mənim iki övladım burada artıq yaşayırlar. Biri oxuyur, biri təhsil alır, biri çalışır artıq. Ona görə də istədim, biraz onlardan da vaxt keçirdim. Çünki mənim doğma ailəm yarısı burada. Ona görə də istərdim mən burada bir xüsusi bir buraxılış hazırlayım mənim pasaj jurnalım üçün. Çünki burada çoxlu materiallar toplamaq olar. Siz özünüz də bilirsiniz ki, tələbədən tutmuş burada alimlərə qədər biz böyük bir zəngin Azərbaycan nümayəndələrini görə bilərik. Nərminə xanım, siz konservatoriya məzunusunuz, səhv eləmirəmsə. O illər xatirənizdə necə yaşayır? Az olardı, mən deyim ki, ancaq konservatoriyanın məzunu olmuşam. Çünki mənim üçün konservatoriyanın bazası ən mühüm və ən önəmli rol oynayır mənim
həyatımda. Konservatoriyanı bitirəndən sonra mən Moskvada aspiranturada öz namizədlik dissertasiyamı hazırlamışam. Böyük bir rus alimin rəhbərliyi altında. Və bu musiqi baza, musiqiçilik bazası məndə var ki, o mənə çoxlu köməklik edir mənim indiki işimdə. Və siz özünüz bilirsiniz ki, Azərbaycana çoxlu və böyük miqdarda ümumbəşir səviyyədə musiqiçilər gəlir, festivallar keçirilir və özünüz bilirsiniz ki, onlarla ünsiyyətdə olmaq çətin bir söhbətdir, çətin bir məsələdir və yalnız böyük bir zəngin baza olan adamın və jurnalistin necə deyərlər, öhdəsindən gələn bir qəbiliyyət olmalıdır ki, sən onunla ünsiyyətdə olasın, sən onunla peşəkar bir müsahibə aparasın. Sizin Passaj jurnalı necə yarandı və bu jurnal bilirik ki, rus dilində dərc edilir. Azərbaycan dilində gələcəkdə bunun nəşriyyatını nəzərdən keçirmişsinizmi? Düşünürəm ki, əlbəttə ki, bu necə deyərlər, Voice of America, Voice of Azərbaycan demək olar ki, Azərbaycan dilindədir mənim jurnalım dərc olunsun, çünki bu önəmli bir məqamdır indiki zamanda, çünki Azərbaycan dili doğruya gedir və mən də rus dilində təhsil almışam. Ona görə də mənim əsas məqsədim indi ibarətdir ki, ondan ibarətdir ki, mən Azərbaycan dilimi biraz mükəmməlləşdirim, biraz saflığına, necə deyərlər, biz bilmirəm onu necə sizə söyləyim. Çünki mənim ürəyimdə olan bütün o dərin fikirləri mən istəyərdim ki, əlbəttə ki, Azərbaycan dilində mən öz oxucularıma çatdırım. Nərminə xanım, sizin Amerikaya bu ilk gəlişiniz deyil. Amma hər halda belə bir son sualım da bundan ibarət olacaq ki, Amerikadan qayıtdıqdan sonra burada gördükləriniz, buradan apardıqlarınız sizin həyatınıza, yaradıcılığınıza, gələcək planlarınıza nə kimi təsir göstərəcək? Çox maraqlı sualdır. Əlbəttə ki, bu sualı siz bütün qəhrəmanlarınıza bəlkə də verirsiniz. Amma mənim üçün, mən belə düşünürəm ki, bu vizit, ABŞ-ya vizit bəlkə də mənim üçün kəskin bir dönüş olacaq. Çünki bütün fikirlərimi toplamışam, mənə indi bir zaman verilib, bəlkə də talehin adından mən istərdim ki, bu şansı mən itirməyim və öz talehimdə, öz yaradıcılığımda, öz kariyeramda belə bir kəskin dönüş yaradım və bəlkə də siz onun nəticələrini sonra görə bilərsiniz və biz hamımız şad olarıq. Çünki məqsədim odur ki, mən özüm və mənim işimi, jurnalı belə zirvələrə çıxardım ki, jurnal Passajın adı Azərbaycanı hər yerdə tanıtdırsın. Çünki Passaj sözü, siz demişkən, konservatoriyadan yaranan bir məqamdır. Konservatoriyadan gələndir. Bu musiqi termindir. Sırf musiqi termindir Passaj. Siz özünüz bilirsiniz ki, ədəbiyyatda da var, musiqidə də var. Amma o fransız dilindən tərcümə olanda Passaj sözü dönüşdü, keçiddi. Ona görə də Passajın çox dəyərli və önəmli prinsipləri var. Mən də o prinsipləri istəyərdim ki, həyata sürüm və əlbəttə ki, Azərbaycanın adını yüksəklərə, zirvələrə aparım. Film və əyləncə sahəsində 2015-ci il IMAX və 3D filmləri ili olub. Böyük büdcəli filmlərin demək olar hamısı tamaşaçılara bu iki formatda təqdim edilib. Bu formatda çəkilmiş Ulduz Müharibələri kimi filmlərin nümayişindən rekord gəlirlər əldə edilib. Nothing will stand in our way. Finish what you started.
Star Wars filmi dünyada həftə sonu nümayişdən sonra qlobal rekord vuraraq 529 milyon dollar gəlir əldə edib. Buraya hələ Çin bazarı daxil deyil. Çində film yanvarın 9-u kinoteatrlara çıxacaq. Smithsonian Kinoteatr və Əyləncə Mərkəzinin direktoru Zart Bert deyir ki, kinosevərlər filmlərə nəhəng IMAX ekranında baxmaq üçün daha çox pul ödəməyə razıdırlar. Onlar bu filmi mükəmməl çəkiblər. Film bütün nəsillərin nümayəndələrinə xitab edir. Düşünürəm ki, IMAX və 70 mm ölçülü filmlər bir-birinə oxşardır. Star Wars filmi ilə yanaşı Jurassic World filmi də bu yay aylarında IMAX və 3D formatında izləyicilərə təqdim olunub. Filmin ilk həftə sonu nümayişindən 525 milyon dollar əldə edilib. Film istehsalçıları böyük qazanc əldə edəcəklərini təxmin etdikdə, IMAX və 3D formatda filmlərə investisiya qoymaqdan çəkinmir. Məşhur filmlərdən Avengers: Age of Ultron bunlardan biridir. Kinosevərlər döyüş səhnələri olan filmlərə televizorlarda baxmaqdansa, onlara böyük ekranda tamaşa etməyi üstünlük verir. Avengers filmi dünya ülkələrində nümayişdən təxminən 1 milyard yarım dollar gəlir əldə edib. The Hunger Games filminin son versiyası da IMAX və 3D formatında təqdim olunub və rekord səviyyəyə yaxın gəlir gətirib. Pixar animasiya şirkəti tərəfindən çəkilən The Good Dinosaur və Inside Out çizgi filmi də IMAX və 3D formatında çəkilib və ən gəlirli filmlər arasında olub. Çizgi filmi uşaqlarla yanaşı, böyüklərin də marağına səbəb olub. Lakin IMAX formatlı bütün filmlər hər zaman müvəffəqiyyətə nail ola bilmir. Ron Howard'ın çəkdiyi Heart of the Sea filmi Moby Dick romanının əsasında olan əhvalatdan ilham alıb. Film 1820-ci ildə Essex balina ovlayan gəminin batması haqqdadır. Tənqidçilər filmi ruhu olmayan hekayə adlandıraraq, həyəcan doğuran bir əhvalatın vizual effektlər və texniki detallar arxasında itdiyinə bir nümunə olaraq göstəriblər. Lakin buna baxmayaraq, IMAX və 3D formatlı filmlər böyük, parlaq və maraqlı əhvalatları böyük ekranlara çıxarmağa davam edəcək. Vaşinqtondan Anar Fərəcov, Amerikanın səsi. Birləşmiş Ştatların Botanika Bağı Vaşinqtonda turistlərin ən çox ziyarət etdiyi yerlərdən biridir. Havadan asılı olmayaraq ilin bütün fəsillərində insanlar bu qapalı bağda əsl tropik cənnətə düşür. Birləşmiş Ştatların məşhur Kapitoli binası, Ali Məhkəmə, Kongres kitabxanası, Botanika bağı, Amerika hindlilərinin milli muzeyi, Smithsonian'ın qəsr formasındakı binası, Jefferson memorialı, Lincoln memorialı, Vaşinqton monumenti. Vaşinqtondan Amerika icmalı proqramında görüşümüz bununla sona çatır. Xatırladıram ki, siz hər həftə efirə çıxan proqramlarımızı Amerikanın səsinin Facebook və Twitter səhifələrində, habelə Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Amerikanın səsinin Azərbaycan xidməti sizi yeni il münasibəti ilə təbrik edir və ən xoş arzularını çatdırır. Mən Dilşad Əliyarlı, sizin də xudahafizləşirəm. Sağ olun, gəlin görüşədək.